Hər kəsə salam. Bu gün soyuq havaların vazgeçilməzi olan düşbərə hazırladım. Bir e, iri qundə üçün hardasa e, 200-300 qram e, ət bəs edəcəkdir. Mən malatı istifadə etdim. Siz qoyun ətində istifadə edə bilərsiniz. Bir orta boy soğan, e, kişniş hardasa e, 3-4 e, ədəd. Kişnişi xırda-xırda doğrayın daha sonra dadın daha da gözəl olması üçün mən düşbərənin ətinə sarımsaq da əlavə edirəm, bir diş sarımsaq, duz, iyot, zövqünüzə görə paprikada istifadə edə bilərsiniz, təbii ki, zövqünüzə görə. Və əti qarışdırırıq. Sonra isə keçirik xəmirimizi yoğurmağa. Deməli, hardaca bir iri böyükündə üçün mən 2 stakan un götürdüm. 1 yumurta, bu xəmirimizin əzməməyi, açılmaması üçün vacibdir və duz və sonra isə otaq temperaturunda olan su ilə yoğururam. Çalışın ki, xəmiriniz çox yumşaq olmasın. Məndə biraz gördüyünüz kimi, yəni yumşağa alındı. Amma bəlkə olsa daha yaxşıdır ki, düzdür bu zaman açmaq biraz çətin olur. Ancaq bu düşbərələrimizin açılmamasına garantidir. Çox şükür, biraz xəmirim yumşaq olmasan baxmayaraq düşbərələr açılmadı. Bunu da yumurtaya borcluduyum. Gördünüz ki, mən xəmir hazırlamışam. Bu kündə 2 hissə bölüb, 2 balaca kündə də deyə bilərsiniz. Yəni bir dənə böyük kündə də deyə bilərsiniz. Mən bir kündə etdim yayırıq. Hardasa çox naziq yaymaq lazım deyil. Nədəki çox qalın olmasın. Belə orta qalınlıqda olsun ki, ət içərisinə qoyanda xəmir cırılmasın. Nəzər tutdunuz kimi kündəni yaydım və artıq kəsməyə başlayıram. Bunu siz hazır düşbərə kəsənlər də olur. Yəqin ki, bilirsiniz, onunla da edə bilərsiniz. Ancaq bilə əldə bükmə mənə ondan daha xoş gəlir və daha rahat gəlir. Daha xırda da kəsə bilərsiniz. Qeyd edim ki, bu sizin zövqünüzə uyğun necədirsə o cür edin. Mən bu cür etdim. Yəni el oldu ki, bəziləri xırda oldu, el oldu ki, böyük oldu ortaalama bu cür etdim. Ə, çünki həqiqətən həvəsləmi çatmır çox qırdılar bikməyə. Ətini düzürük və sonra isə ə, iki cür bikmə şəkli göstərəcəyəm sizə ə baxın bir bucur bükirəm mən ə, düşbərələrim və digər üsulla da göstərim. Yəqin ki, çoxunuz bilirsiniz. Mən ilə iki cür büktüm. Həm bu cür, həm ilk dəfə göstərdiyim kimi. Hər ikisini çox bəyənirəm. Siz də hansını daha çox sevirsiniz, ocura dey bilərsiniz. Və salam, işlərin çatının tərəfləri getdi. Qaldı hazırlamaq. Hazırlaması çox asandır. Bir qazanın içərisinə hardasa 4-5 stakan suyu tökdüm. Ə təbii ki, özünüz yoxlayın, özünüz baxın. Mən təxmini sizlərə söyləyirəm. Duz əlavə etdim və bir ədəd soğanı bütün haxtım suyun içərisinə. Hərlə dəsa 100 qram kərə yağı. Ət yağlı olanda yağa ümumiyyətlə ehtiyac olmur. Qız da məndə ət biraz mal əti idi, biraz yağsız ət idi deyə suyuna da yağ əlavə etdim ki, çox da yağsız olmasın sarı kök. Elə insan var ki, pomidorla yedir. Mən bu cür hazırlayıram və evdə də çox bəyənilir. Bir az sarı kök əlavə etdim. Belə çox qırmızı görünməyinə baxmayın. Düşbələrlə düşbərələr içini atanda o düşbərə rəngini götürəcək. Sarı kökün rəngi çox yaxşı alınacaq. Hardasa 2-3 dəqiqə bucur qaynayır, yağ əriyənə kimi, bir az soğan bişənə kimi və düşbərələrimizi əlavə edirəm suyun içərinə. Deyim sizə ki, hardasa bir 10-15 dəqiqə bişirməncə hazır olur. Saata baxmadım, çox təəssüf istəyirəm, dəqiq deyə bilməyəcəm. Təxmini ilə qaynatdım, götürdüm. Çox gözəl alındı, həm dadı, həm ləzzəti. Baxın bucur qaynayır. Həm də açılmadı. Əsasonda sevinirəm. Ən sonda isə piknikdə quru nanə ilə mütləq düşbərənin ə, yəni düşbərə edən quru nanədir deyə düşünürəm. Quru nanəsini də əlavə edirik və salam servis edirik. Sarımsaq qatıqla çox əla dadı eyni zamanda limonla hər dədə təva də diyə bilərəm. Gördüyünüz kimi çox gözəl alındı. Sizlər də yoxlayın. Hələlik.